Ölkədə qızılca ilə yoluxma sayında artım davam edir. Virus əksərən məktəblər arasında qeydə alınır. Buna görə də məktəblərdə dezinfeksiya tədbirləri görülür. Səhiyyə televiziyasında xüsusi xəbərin qonağı olan Respublika Gigiyena və Epidemiologiya Mərkəzinin direktor müavini Afaq Əliyeva mövzuya münasibət bildirib. Hər bir ocaqda, harada xəstəlik qeydə alınıbsa, 21 gün müddətində tibbi müşahidənin aparılması. Yəni, hər gün tibb işçiləri tərəfindən həmin təmasda olanlar sinif, elə deyək ki, şagirdlər arasında müşahidə aparılır. Hər hansı bir ilkin əlamət başlayanda onlar yəni kənarlaşdırılır. Uşaqlarda məktəbdən kənar yoluxma halları baş verir. Bu yoluxmalara da nəzarət edilir deyə direktor müavini bildirib. Bu hava damcı infeksiyasıdır. Yenə də əgər evdə bir şərait varsa, o xəstələr izolyasiya olunur, ayrıca bir otaqda izolyasiya olunur və onların təmasda olanların peyvənd olub-olmaması, valideynlərinin vaxtında bu xəstəliyi, biz bilirik ki, böyük yaşlı əhalinin müəyyən qədəri vaxtı ilə bu xəstəliyi keçirdib. Əgər insan xəstəliyi keçirdibsə, onda ömürlü immunitet yaranır. Vaksin olunan insanlar 2 doza 3 valentli vaksinlə peyvənd olunubsa yenidən yoluxma olmur. Yoluxsalar da yüngül şəkildə keçir deyə Afaq Əliyeva qeyd edib.